Salam Jozel, bugün pesimizi odun qoyacaq. Görəcəksən Uşaqlar, kim mən pesini odun qırışılarımı qoyur. görən olmuyor. Brr, niyə belə soyuqdur? Mən oradayam. Saat neçədir? Bu insanlar kimdir? Bugün tez tez, bak belə, oradan bura, oradan ora, oradan da belə. Tiyuf, tiyuf, tiyuf. Və salam, xiyarsan sən. Kim dedi onu? İfritdə mənim maykamdan geyinir. Burada hamı o maykadan geyinir. Qaqa, polizdə gecikirsən, gələ sumkan buradadır. Allah bu trenerə səbləşəndə itə dönür də. Ayə! Damarı işləyən var burada. Yo yo yo, mənlik deyil, onsuz da gözüm səndən su içmir, bas bayraq. Dünən bu boyda qarpuz almışam. De görüm, futbolkanı oradan almışsan, he? Sən öyle adi futbolka da. Aralaşın, aralaşın, futbolkanı oradan almışsan. Sədərəkdən, ikinci sıradan. Allah sevirəm, ne bu uşağı, gəl mənim atım ol. Yooo! Yaxşı da, dur ayğa. Mən özümü sənin yanında bir fiyonu kimi hiss eləyirəm. Du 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 du. Su hamını öldürür, su ölüm deməkdir. Kim bugünə qədər su içibsə hamı ölü, başa düşürsüz məni. Yetim zadım necədir sənsin? Ay, bula, ged o tərəfdə oyna. Mən vaxtlarımda belə petuxlar yox idi. Gəlin getdik. Öfsana bir nəfər, Öfsan, Öfsan, gəlin, gəlin, gəlin. Qaç, Johnny, qaç.